Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Yol işinin bugünkü buraxılışı Kür çayının mənzərəli sahilində yerləşən Azərbaycanın əhali sayı etibarilə 4-cü böyük şəhəri, ölkəmizin energetika mərkəzi sayılan səliqə səhmanlı, çiçəklənən Mingəçevir şəhərinə həsr olunub. Veriliş boyu sizi bu şəhərə aparan və burada rahat səyahət etmənizə yardımcı olan avtomobil yolları və bu yolların şəhər ərazisində dəyişdiyi mənzərə ilə tanış edəcəyik. Mingəçevir Kür çayının üzərində su elektrik stansiyasının tikintisi ilə bağlı 1948-ci ildə salınmışdır. Ərazisi 130 kvadrat kilometr, əhalisi 106 min nəfər olan Mingəçevir Respublikanın 4-cü iri sənaye mərkəzidir. Ölkənin 60%-dən çox elektrik enerjisini istehsal edən istilik və su elektrik stansiyaları ilə yanaşı elektrotexnika, kimya, maşın qayırma, yüngül və yeyinti sənaye sahələri inkişaf etmişdir. Bakı şəhərindən təqribən 320 kilometr məsafədə yerləşən Mingəçevir şəhəri ərazisindən Respublika əhəmiyyətli Xalda Mingəçevir avtomobil yolu, həmçinin Mingəçevir Bəhrəmtəpə avtomobil yolunun Mingəçevir stansiya Mingəçevir hissəsi keçir. Ümumilikdə şəhər ərazisində 106 kilometr uzunluğunda küçə və avtomobil yolları var. Son illər Mingəçevir şəhərində vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədilə şəhərə gələn, həmçinin şəhər daxili küçə və yolların yenidən qurulması istiqamətində bir neçə yol infrastrukturu layihəsi icra olunub və olmaqda davam edir. Təbii ki, yol infrastrukturu layihələrinin icrası həm sənayenin, həm də turizm və idmanın inkişafına gətirib çıxarmaqla əhalinin sosial həyatına müsbət şəkildə təsir göstərir. Mingəçevir Bəhrəmtəpə avtomobil yolunun Mingəçevir stansiya Mingəçevir hissəsinin beynəlxalq standartlar çərçivəsində yenidən qurularaq vətəndaşların istifadəsinə verilməsini buna misal olaraq göstərmək olar. Çox çətin ilə yev gəlişimiz elə Mingəçevirə də, stansiya Yevlağa da çox çətinini çəkirdi. Bu yol düzəltdilər, bura çox pis gündüydü. Bugünkü gündə min şükür ki, Mingəçevirə sərbəst yev gəlirik, Yevlağa da sərbəst yev, yəni ki, yüksək səviyyədə çəkilirdi. Gəncə yev gəlir, nə zorunma çəkirdi. İndi keçidlər, gözəl hər iki tərəfli yol, avtomagistrallar, avtomagistral dəndə yolları nəzərləm, avtomagistral, yəni hər şey var, hər şey təchiz olunubdur. Bu yolun əvvəlki vəziyyəti çox bərbat vəziyyətdə idi.
İstər rayon mərkəzinə, istər Mingəçevir şəhərinə gediş-gəliş çox çətin idi. Kənd cəmadı əkib becərdiyi məhsulları hətta bazara apara bilmirdilər. Yol çəkiləndən bəri gediş-gəliş çox rahat, çox gözəl. İstər rayon mərkəzinə, istər Mingəçevir şəhərinə gediş-gəliş çox gözəl, rahatdır. İndi hamı Allah'a şükür bu yoldan razıdır ki, çox gözəl, yüksək səviyyətə yol çəkilib, başa çatdırılmışdır. Əvvəlkindən indiki çox gözəldir. Adam gələk biraz da insanla danışaq. Həqiqət çox gözəldir. Yəni hər bir şey də, yəni olan zinaqlarıdır, xəttləridir, hər bir şey normal yerindədir. Yəni bu cəhətdən. Mən onu demək istəyirəm ki, xahiş edirəm ki, bu gözəl yolumuzu çirkləndirməyək. Yolun qırağında dəhşət pomeslər olur, zircibillər olur, nə bilim mən qadınlar olur. Yəni belə şeylərə münasib göstərsək lap yaxşı olar. Yəni, ən əsası budur. Yolda yol Allahın olur. 2 il bundan qalaq bu yol girəsi döyüdür. 2-ci ildir, 3-cü ildir çəkilib bu yol. Valla, yəni, mən deyəm ki, çox gözəldir. Əvvəllər yollarımız çox bərbad idi. İstər rayon mərkəzinə, istər Respublikamızın digər şəhərlərinə çox çətinliklə gedirdik. Yollar hədsiz dərəcədə bərbad vəziyyətdə idi. İndi hal-hazırda bu yollar göz qabağındadır. Getdiyimiz mənzilə tez və keyfiyyətli, narahat olmadan, rahatçılıqla gedib gəlir. Mingəçevir təkcə Azərbaycanın energetika mərkəzi sayılmır. Turizmin və idmanın inkişafı baxımından Mingəçevir xüsusi maraq kəsb edir. Kür çayı şəhəri iki hissəyə bölür. Çayın hər iki sahilində xeyli turizm obyekti var. Bundan başqa burada Avropanın ən böyük təbii avar çəkmə kanalı mövcuddur. Məşq etmək üçün bura dünyanın hər yerindən idmançılar gəlir. İlk dəfədir ki, sizin yollardan istifadə edirik. Biz çox yerlərdə səyahətdə oluruq. Avropada avtomagistralların necə olmasını görürük. Mən fikir verdim ki, siz hazırda yolları genişləndirirsiniz. Xüsusən də Gürcüstana gedən yolun genişləndirilməsinin şahidi oldum. Deyim ki, kifayət qədər geniş və komfortlu yollarınız var. Əsas təyinatı üzrə avar çəkmə idman növü üzrə fəaliyyət göstəririk. Lakin bununla yanaşı baydarka və kanoi tipli idman yarışlarında təşkil olmasını dəstək veririk. Və ən möhtəbəl yarışlardan biri də Bakı 2015 birinci Avropa Olimpiya oyunlarının əsas avar çəkmə üzrə yarışları Mingəçevirdə keçirilmişdir, otelimizdə keçirilmişdir. Və otelimiz bununla yanaşı bir çox dövlətlərin Almanya, Rusiya, Polşa, Gürcüstan kimi dövlətlərin avar çəkmə üzrə milli komandalarının təlim məşq toplanışı üzrə dünyada demək olar ki, 5 təlim məşq toplanışından biridir. Əvvəllər, məsəl üçün, gürcülərin idmançıları əsasən
Balakən zonasından gəlirdilər, ya Qazax zonasından gəlirdilər. Məsələn, bura gəlib satmaq, sərhəddən bura gəlib satmaq arası 4 saat, 5 saat vaxt alırdı. Hansı ki, o müddət indi 2 saat 20 dəqiqə indirilibdir. Bakıdan gəl, aeroportdan gələnlər 5 saat ərzində gələn yollar 3 saat indirilibdir. Əlbəttə ki, bunlar da onun rahatçılığını, yəni aeroportdan uzaq olmağa artıq buranı seçimində mane olmur. Yollar pis idi. İndi şükür Allah, yaxşıdır, düzəlib tamsın. İndi çevirə, Gəncəyə yaxşı gedib gələ bildik qəşəng. Əvvəl pis vəziyyətdə idi bu yollar. Pis vəziyyətdə idi, gedəmirdik, maşınlarımız dağılırdı. Çox pis vəziyyətdə idi. İndi amma şükür Allah, hamısı düzəlibdir. Elə hara getsək, Gəncəyə də, Bakıya da belə bu yollarımız qəşəng düzəlibdir. Bu yolun əvvəlki vəziyyəti çox bərbad haldı idi. Keçilməz idi. Yağış yağında vaxtı gediləsi döyüldü. Bu yolla bu Varvara Cırdaxan yolu Yevlağa çıxmaq heç cür mümkün deyildi. Bütün yollar düzəlib, körpülər, yeraltı körpülər salınıb, kətlərin içində bardiyor salınıb, səkilər salınıb, camatın gediş gəlişi üçün. Kənd camatı Mingəçevirə Yevlağa əkdiyi, becərdiyi kənd təsərrüfatı məhsullarını çox rahatçılıqla, rahatlıqla aparıb bazarda satıb, lazım olan tələbatlarını şəhərdən alıb gəlirlər. Yollar çox bərbad idi. Birdən xəstənin üstünə gedəndə gecikmələr olurdu. Xəstələr narahat olurdu. Amma indi çox sağ olsunlar. Çox rahat yoldu. Xəstələrin üstünə çağırsa da vaxtında gedirik. Yardım edirik. Hamı razılıq edir. Mingəçevir ərazisi yaşayış məntəqəsi kimi çox qədimdir. Bu ərazidə yaşayış hələ eramızdan əvvəl 3-cü minillikdə mövcud olmuşdur. Yerli əhali əkinçilik, sənətkarlıq, balıqçılıq, atçılıq və s. sahələrlə məşğul olmuşdur. Mingəçevirdə tapılan maddi mədəniyyət qalıqlarından Alban yazılar və kitabə böyük əhəmiyyət daşıyır. Mingəçevir 2-ci Dünya müharibəsindən sonra salınmış gənc sənaye şəhərdir. Şəhərin salınması birbaşa su elektrik stansiyasının tikilməsi ilə bağlıdır. Belə ki, 1945-ci ildə bu ərazilərdə su elektrik stansiyası tikilərkən torpağın alt qatından maddi mədəniyyət nümunələri, mədəni laylar tapılıb aşkar olunmuşdur və məlumat verilmişdir Bakıya.
və beləliklə 1946-53-cü illər ərzində arxeoloji qazıntı işlərinə başlanmış, aparılmış və arxeoloji qazıntı işlərinə rəhbərlik edən Salih Qaziyev belə qənaətə gəlmişdir ki, bəli, bu ərazilər qədim yaşayış məskəndir və buradan tapılan maddi mədəniyyət nümunələri bir daha bunu sübut etmişdir. Ümumiyyətlə, Mingəçevir ərazisində 11 adlı qəbir abidəsi tapılıb aşkar olunmuşdur ki, onlardan 3 qəbir abidəsi əyani olaraq muzeyin ekspozisiyasında nümayiş olunur. Bunlardan Küp qəbir abidəsi, Taxta Qutu qəbir və Katagomba qəbir abidəsidir ki, ekspozisiyamızda gələn tamaşaçılara nümayiş olunur. Bundan başqa, bu ərazilərdə gil torpaq, Bozdağın ətəyində gil torpaq zəngin olduğuna görə burada dulusçuluq sənəti, yəni gil qablarının hazırlanması sənəti geniş inkişaf etmişdir ki, bu da arxeoloji qazıntılar zamanı bir daha sübut edir ki, çoxlu sayda həm qəbir abidələrindən, həm də yerli əhalinin yaşayış yerlərindən, yəni çoxlu sayda gil qablar, müxtəlif formalı, müxtəlif ölçülü, müxtəlif rəngli gil qablar tapılıb aşkar olunmuşdur ki, bu da ekspozisiyamızda geniş yer tutur və gələn tamaşaçılara nümayiş etdirilir. Bundan başqa, etnografiya görüşəsində yerli əhalinin həyat tərzi, yaşayış tərzi əks olunur. Onların hansı məşğuliyyəti, onların mədəniyyəti, incəsənəti, sənətkarlığı əks olunur və etnografiya görüşəsi gələn tamaşaçılarda böyük maraq doğurur. Hal-hazırda vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində Mingəçevir şəhəri ərazisində avtomobil yollarının əsaslı təmirinə dair tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən müvafiq işlərin icrası davam etdirilir. Bu çərçivədə ümumi uzunluğu 11,9 km olan Günəşli, Bağlar, Üçxoz və Tinkçili yaşayış massivlərini şəhərlə birləşdirən avtomobil yolları. Bundan başqa, şəhər daxili küçələr əsaslı təmir olunur. Bu yol 4-cü texniki dərəcəli yerli əhəmiyyətli meyvəçi savxozu avtomobil yoludur. M5 Yevlaxzaqatala Gürcüstan Respublikası Dövlət Sərhədi avtomobil yolunun 2-ci kilometrindən başlayır. 6000 nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirir. Torpaq yatağı enliyi 10 metr, asfalt hissəsi 2 gediş olmaqla 6 metr, çiyinlər isə 2 metr olmaqla hər tərəfə 2 metr olmaqla çiyin 2 metrdir çiyinlər. Hal-hazırda deməli yolun 4 kilometr hissəsində birinci lay asfalt qatı görülüb. 2 kilometr hissəsində isə ikinci lay asfalt işləri görülür. Çox acınacaqlı vəziyyətdə idi bu yol. Getmək mümkün olmayan bir yolu idi bu yol.
Biz çox çətinliklər çəkirdik bu yolu gedib gələndə. Yağı əlalxsız yağışlı qarlı günlərdə getmək heç görə mümkün olmurdu bu yolu. Palçıq, çala, bütün maşınlar deyərəm ki, zat olublar. Böyük təmirə ehtiyac olurdu. Ancaq şükür ki, indi bizim bu yollar belə düzəlir. Palçığın içində, tozun içində həmişə gedib gəlirdi. İşə hələ mən səliqəli gedib gələn günüm yox idi. Palçıqda tozda gedib gəldi. İndi hər yer abadlaşdı, hər yer kanalizasiyamız, asfaltımız, parkımız, hər yer çox gözəl güllü çiçəkli olub və səliqəli olubdur. Hazırda dayandığımız yer Mingəçevir günəşli bağ masividir. Hal-hazırda deməli burada 59 min kvadrat hissədə asfaltlanma işləri gedir. Bu pasolkada yaşayan sakinlər üçün hər bir şərait düzəlir. Suyumuz var, qazımız var, bütün yollar qəşəng asfaltla döşənir. Gediş-gəliş üçün marşrutlarımız da çox gözəl vəziyyətdədir, hamısı da qəşəkdir. Gediş-gəlişimiz hamısı qəşəkdir, yaxşıdır. Yaşayış şəraitindən çox razıyıq. Əzəllər çox çətinliklə, yağışda olanda, palçıq olanda gəzmək mümkün deyildi. Uşağı məktəb apara bilmirdik, çox çətinlik çəkirdik. Bugünkü vəziyyətimiz çox qəşəkdir. Park salınıb, qəşəng işıqlanma gedir, asfalt qoyulub, kanalizasiya sistemləri bərpa olunub. Hər iş öz qaydasındadır. Bizim indiki vəziyyətimiz şəhər mərkəzindən daha üstündür, deyərəm. Avtomobil yollarının bu cür müasir səviyyə çatdırılması təkcə yol üzərində olan yaşayış məntəqələrini deyil, ümumilikdə həmin ərazilərin sosial-iqtisadi inkişafına töhfə verir və əhaliyə əlavə iqtisadi imkanlar açır. Növbəti buraxılışlarımızda sizə ölkəmizin digər güşələrində icra edilən yol infrastrukturu layihələrindən və bu layihələrdən sonra bölgələrdə nələrin dəyişməsi ilə tanış etməyə davam edəcəyik. Növbəti şənbə günü sizinlə hansı şəhər və ya rayon ərazisinə səyahət edəcəyimizi bilmək istəyirsinizsə, bizi izləməyi unutmayın. Yolunuz hər zaman açıq və rahat olsun.